baxma ki üzdən gülürük, ürəyimiz qan içində, axına qədər qüssə kədər çəkər insan içində. Baxma ki üzdən gülürük, ürəyimiz qan içində, axına qədər qüssə kədər çəkər insan içində. Axına qədər qüssə kədər yaşayar insan içində. Axına qədər qüssə kədər yaşayar insan içində. Baxma ki üzdən gülürük, ürəyimiz qan içində, axına qədər qüssə kədər yaşayar insan içində. Axına qədər qüssə kədər yaşayar insan içində. Mən deyəndə rəqiblərin çıxmamadı buynuzu. Ona şair deyərəm, tutub əlində üç kuzu. Xüsusi qeyd eləyirəm, Tarzan ilə Novruzu. Mənim olub kətci qaqaşlarım zindan içində. Mənim olub kətci qaqaşlarım zindan içində. Baxma ki üzdən gülürük, ürəyimiz qan içində. Baxma ki üzdən gülürük, ürəyimiz qan içində. Şair odur, yaxşı sənətkar olsun ömrüm boyu. Bunlar mənim sözümə xiridar olsun ömrüm boyu. Mənim yeraz qaqaşlarım var olsun ömrüm boyu. Onlar birincidir özünü tanıyan oğlan içində. Onlar birincidir özünü tanıyan oğlan içində. Baxma ki üzdən gülürük, ürəyimiz qan içində. Baxma ki üzdən gülürük, ürəyimiz qan içində. Başqamız Elxanımız var bizim. Mehdiabadda başqamız Elxanımız var bizim. Hörmətimiz yerindədir dostu düşman içində. Hörmətimiz yerindədir dostu düşman içində. Ən mübarizim bugün də dillərdə gəzir söhbəti. Xudayarımız dastana döndü, unudulmaz qəti. Xudayarımız dastana döndü, unudulmaz qəti. Polad Əşimovdan sonra fəvvarə vırdı qeyrəti. Onu 30 il saxlamışdı Azərbaycan içində. Onu 30 il saxlamışdı Azərbaycan içində. Mənə belə yaşamağı öyrədib atamla dədəm. Mən də gərək bildiyimi övladıma öyrədəm. Mən də gərək bildiyimi övladıma öyrədəm. Kişi gərəkdi elə yaşasın, elə işə qoysun qədər. Sonra peşman olub, peşman olub, sonra sızıldamaya vicdan içində. Peşman olub, sonra sızıldamaya vicdan. Kim bu qalı istəmir, haqq ona olsun qənim. Kim bu qalı istəmir, haqq ona olsun qənim. Bir tərəfim vuqardı, aydındı mən bir tənim. Dostlarımın fikridi, saçlarımı ağardan mənim. Öyləşib onsuz da ki, dərd çəksin insan içində. Öyləşib onsuz da ki, dərd çəksin insan içində. Ölkəbliyinin həyatı çatıb durur, sona rəhmət olsun. Əhli beyt şair idi, ona rəhmət olsun. Əhli beyt şair idi, ona rəhmət olsun. Görək aydının, vüqarın ruhuna rəhmət olsun. O iki qəzəlxan seçilib min qəzəlxan içində. O iki qəzəlxan seçilib min qəzəlxan içində. Ruhu aram eləyir, hər aldığın dəstəmaz. Ola bilər ki, oruz tutub gecəni qılırsan namaz. Əmir bir məruf eləyin, haqqa səsliyin biraz. Yolunu azanlar tapılsa bizim karvan içində. Yolunu azanlar tapılsa bizim karvan içində. Xeyli tayfalar yaşayıb, biri də olub məzusi. Əxlaq-ı nasir əsərin qoyub bizlərə tusi. Mehdiabad Samiri qeyd eləyirəm xüsusi. O elə axdı mənim ürəyim qalır həyəcan içində. O elə axdı mənim ürəyim qalır həyəcan içində. Ax nə qədər qüssə kədər yaşayar insan içində. Səndən görüm Allah ola razı qardaşım mənim. Səndən görüm Allah ola razı qardaşım mənim. Sizə görə tam bir tövdür ərazi qardaşım mənim.
Qazi qardaşım mənim Bir zülfü qarda burada var Qazi qardaşım mənim O oğlanın sanki yatır pələng aslan içində O oğlanın sanki yatır pələng aslan içində Koşudur sürüşlerin görse de dey sürüşte Arzım odur kakaşlarım yığla bu tür görüşte Mehdiabad beş neferin şehit verip döyüşte Bizim de var kılıncımız kılınç kalkan içinde Bizim de var kılıncımız kılınç kalkan içinde Ne kadar küsse çeder yaşar insan için Her aşığın hatırelerle dolu bir kitabı var Her aşığın hatırelerle dolu bir kitabı var Bu aşığın özünə məxsus həsrəti var, əzabı var Namusu var, qeyrəti var, yaşmağı var, hizabı var Analarımız sesildi min dənə canan içində Analarımız sesildi minlərlə canan içində Söz var onu doğru deyib, atla Söz var onu düz düşünüb, amma yalan deyirlər Söz var onu düz düşünüb, amma yalan deyirlər Sübhü çatıbdır daha minbərdən azan deyirlər Bilirsən nə üçün əzrət əliyə canlı Quran deyirlər Çünki o doğlanda doğulmuşdu Quran içində Çünki o doğlanda doğulmuşdu Quran içində Həyatdır insan başına hər cürə dərd qəm gələr Həyatdır insan başına hər cürə dərd qəm gələr İnsan olan dərdini yalnız Allahı ilə bölər Dosta disən kədərlənər düşmənin eşlər gülər Arif olan çəkər həmşə dərdi pünhan içində Arif olan çəkər həmşə dərdi pünhan içində Mehtabadın beş şəhidin dedin yadımda qaldı Həqiqətən Mehtabad oğlanlarına halal Həmin beş şəhidin biri o Məmmədov Turaldı Həminki beş şəhiddən biri Məmmədov Turaldı Biz onu torpağa vermişik nalə əfqan içində Biz onu torpağa vermişik nalə əfqan içində Bu mənə yaraşmır demeyim meyxana kileyliyim Eytibar ki deyib gərək mən bu sözü söyleyim Eytibar ki deyib gərək mən bu sözü söyleyim Asobudan şəhli yarı asobu qeydeyliyim Asobudan şəhli yarı asobu qeydeyliyim Azad ola, görək ki, qalmasın zindan içində Azad ola, görək ki, qalmasın zindan içində Şükrələ bir Allahuva qazandığın törəydi Şükrələ bir Allahuva qazandığın törəydi Hiləgərin siyasəti, hilə fitnə kələydi Bir qəbələ müşfiq də var, adını deyim gərəydi Dostluğumuz sarsıla bilməyib düşman içində Dostluğumuz sarsıla bilməyib düşman içində Şəhriyarın qardaşları hamısı bura oğrudur Şəhriyar elə oğlandı, hər kəlamı doğrudur Şəhriyar o məşda qalıb, bəxtiyarın oğludur Şəhriyar o məşda qalıb, bəxtiyarın oğludur Elə oğul retki-retki olur dövran içində Elə oğul retki-retki olur dövran içində Sizə deyərəm, meyxanadan eyləməyin, neyniyin Şirin-şirin meyxanalar bu məclisdə söylüyün Bərbər əli qardaşıma müraciət eyliyün Saçımız istə söz olsun səliqə səhman içində Saçımız istə söz olsun səliqə səhman içində Şəhriyar qardaş Yığılır meydan edən kimsələr Və yaxud da meyxanada isyan edən kimsələr Şəhidlər Allaha canın qurban edən kimsələr Onlar elə qurbandı sesilməkdə qurban içində Onlar elə qurbandı sesilməkdə qurban Çalış elə ömrək ki Azərbaycanı yandırmasın Əməllərin ağa kişiyev nurlanı yandırmasın Əməllərin ağa kişiyev nurlanı yandırmasın Söz bağının halı nezir bağmanı yandırmasın Özüm qantər içindəyəm gülüm güldan içində Özüm qantər içindəyəm gülüm güldan içində Şəhriyar damaşdağanın olubdu iftiq Ay Şəhriyar damaşdağanım həmşə olub həmkarı Şəhriyar damaşdağanım həmşə olub həmkarı Mehdiabad Öməri yad eləsin sözün xunxarı Yalsın qərdəşimiz təbrik eyliyir bu eldarı Özü deyir ki qeyd eləyim adını elan içində Özü deyir ki qeyd eləyim adını elan içində
deyirlər ki soxan elə şabaşlarım dur mənim. Ayırmıram heç kimi arkadaşlarım dur mənim. Onlara dostum deyirəm qaqaşlarım dur mənim. Ataşa məhəbbətini bəsləyirsə əfqan içində. Ataşa məhəbbətini bəsləyirsə əfqan içində. Ruhən azad yaşamağın şərəfinə şərafətinə bax. Ruhən azad yaşamağın şərəfinə şərafətinə bax. Ölüm acı olsa da şəhadətdəki şərbətinə bax. Ölüm acı olsa da şəhadətdəki şərbətinə bax. Qurban olduğumun kəramətinə bax, hikmətinə bax. Dərmanı dərddə gizlədim, dərdi dərman içində. Dərmanı dərddə gizlədim, dərdi dərman içində. Şair gəlik asta desin meyxana qışqırmasın. Şair gəlik asta desin meyxana qışqırmasın. Sözlə ürək şad eləsin, sözlə ürək qırmasın. Heç bir ata oğlu cavan torpağa tapşırmasın. Solur bağın gülləri solduqca bağban içində. Solur bağın gülləri solduqca bağban içində. Baxma ki üzdən gülürük ürəyimiz qan içində. Baxma ki üzdən gülürük ürəyimiz qan içində. Söhbət eyləyə bilməz. Kimsə onun danışmağına hörmət eyləyə bilməz. Özünə canavar da deyən hərəkət eyləyə bilməz. Mehtabatda bu qədər pələng aslan içində. Mehtabatda bu qərtənə pələng aslan içində. Şahat bəstü dayı, sonuncu qafiyyədü, sondu və salam. Sadə mənəm, məndə sadə vitva sondu və salam. Bizim fəğan qardaşımız çempiyondu və salam. Pesat qoyub Bakıda qərdəşimiz idman içində. Pesat qoyub Bakıda qərdəşimiz idman içində. Varamsa keçməlidir meyxana turdan tura. Tək məni mehtabat çağırsın durum gəlin bura. Mən bugün ad günlü kesirdən qaqaşım Elmura. Mən bugün ad günlü kesirdən qaqaşım Elmura. Uzun ömür arzu edirəm əhdi peyman içində. Uzun ömür arzu edirəm əhdi peyman içində. Ey çalış ki nə növbə satan vaxtı kullanmam dinəm. Sənə demirəm meclisin meydanda yalandan dinəm. Qaqaş deyir bir dən deyin dostu kənandan dinəm. Qaqaş deyir bir dən deyin dostu kənandan dinəm. Dostlarının sirrini verməyib düşman içində. O dostların sirrini verməyib düşman içində. Baxma ki üzdən gülürük. Can fəda şəhidlərin eşq öyrədən ustadına. Can fəda şəhidlərin eşq öyrədən ustadına. Onları borcudur hamının həmişə sala yadına. Bəs nə üçün fəxri xiyaban deyilir adına? Fəxr olunan oğullar yatır xiyaban içində. Fəxr olunan oğullar yatır xiyaban içində. Hər kimin ki arzusu var məqsədə bir gün satar. Çalış elə meyxanədindən qoyma xilidar yata. Gün o gün olsun ki görək eldar olubdur ata. Gün o gün olsun ki görək eldar olubdur ata. İnşallah ömrü keçə xoş güzaran içində. İnşallah ömrü keçə xoş güzaran içində. Allah mübarək eləsin. Allah sənə gözəl bir övlad versin o toyunda inşallah. Sağ olun, canım, ayaqlarınız var olsun. Allah sizi var eləsin. Başda da en istəşkilatçılarınız olmaqla.